Sabir Babayev qeyd edir ki, uzun müddət bizim ərazilər işğal olunmuş və bir çox yerin adını ermənilər buffer zonası adlandırırdı. Niyə biz belə şeydən yararlana bilmirik? Həqiqətən də Azərbaycan bu mövzuya gərək çox diqqət yetirsin, amma bilirsiniz, bu dövlət səviyyəsində olmalı deyil. Və bu daha çox ictimaiyyət və ekspertlər səviyyəsində bu məsələyə diqqət yetirilməlidir. Çünki Azərbaycan dövləti bütün addımlarını beynəlxalq hüquq normallarına uyğun atır. Azərbaycan dövləti bunu edə bilər, lazım gələndə bunu edəcək. Ancaq o xəbərdarlığı gərək Azərbaycan ekspertləri etsinlər. Və bir müddət əvvəl mənim başlıq elədiyim mərkəz bununla bağlı su xəritə hazırlanmışdı. Və biz bütün dünya elan etdik ki, əgər erməni tərəfindən bu təxribatlar davam etsə, onda Azərbaycan məcbur olacaq buffer zonanı yaratmağa. Və həmin buffer zonanı da biz yaradacaq da Azərbaycan-Ermənistan sərhədi Qazaxdan başlayaraq Naxçıvana kimi. Və həmin o xəritədə biz xüsusi qeyd elədik ki, bu 30 kilometrlik bir buffer zonası olmalıdır ki, ermənilərin qatları, onların artilleriyası Azərbaycan ərazisinə da ateş aça bilməsinlər. Və mən sizə deyə bilərəm ki, bu xəritə Ermənistan mətbuatında da, dünya mətbuatında da öz yerini tutdu. Bununla bağlı bizə həm beynəlxalq təşkilatlardan da müraciətlər oldu. Biz müəyyən bir çatlarda, hətta Birləşmiş Amerika ştatlarında yaşayan ermənilərin öz daxili çatlarında da öz xəritələrimizi gördük. Yəni, bu mövzu çox ciddi olaraq təsir etdi və onlar üçün çox ciddi bir xəbərdarlıq oldu ki, Ermənistan tərəfindən o təxribatlar, o ateşlər davam etsə, Azərbaycan dövləti məcbur olacaq həmin bax, bu buffer zonunu yaratmaq və öz ərazimizi qorumaq üçün biz bu adımı ata bilərik. Onun görə də bu məsələni bir dəfə biz qaldırmışdıq və lazım gəlsə, yenə də bu məsələ ətrafında Azərbaycan tərəfindən müəyyən bir mesajlar veriləcək.